məni 13-də 28 fevralda Əyxyalın 11 saat polis şöbəsinin həyətində saxlayıb. Çöldə yağışın altında, qarın altında. Mənim 53 yaşım var, məni çöldə saxlayıb. Sonra axşam məndən 200 manat pul alıblar, bıraxıblar. Şikayət eləmişəm, sonra deyir ki, pandemiyaya görə biz bunu tutmuşduq. Pandemiyaya görə hansı əsasa sən 11 saat məni çöldə saxlayırsan, Əyxyalın. Bir müddət öncə redaksiyamıza Ağcabədidən vətəndaş şikayəti daxil olmuşdu. Vətəndaş Ağcabədi polisinin onu çöldə saxladığını və daha sonra ondan pul aldığını bildirmişdi. Şikayət kanalımızda yayımlandıqdan bir müddət sonra Daxili İşlər Nazirliyi məlumat verərək bu iddiaların əsasız olduğunu bildirib. Bəzi sosial şəbəkə hesablarında Ağcabədi rayon polis şöbəsinin rəhbərliyi və əməkdaşları barədə yayılmış video sujetdə özünü Mehman Ələsgərov kimi təqdim edən Ağcabədi rayon sakini Vahab Ələsgərovun iddiaları həqiqətə əks etdirmir. Belə ki, COVID-19 pandemiyası ilə əlaqədar Respublika ərazisində elan edilmiş karantin rejiminin qaydalarını pozduğuna görə 2020-ci ilin noyabr ayının 30-unda vətəndaş Ələsgərov barəsində İnzibati Xətalar Məcəlləsinin 211.1-ci maddəsi ilə protokol tərtib olunaraq 200 manat miqdarında inzibati tənbih tədbiri tətbiq edilmişdir. Bundan əlavə, vətəndaş Ələsgərovun qardaşı oğlu Ağcabədi rayon sakini Elməddin Ələsgərov 2020-ci il iyul ayının 15-də səhər saat 8 radələrində Niva markalı avtomaşını etibarnaməsiz və sürücülük hüququ olmadan idarə etdiyinə görə nəqliyyat vasitəsi Ağcabədi rayon polis şöbəsinin dövlət yol polisi bölməsinin əməkdaşları tərəfindən saxlanılaraq duracağa yerləşdirilmişdi. Ələsgərov barəsində İnzibati Xətalar Məcəlləsinin müvafiq maddələri ilə inzibati protokol tərtib olunub. Müvəqqəti duracağa yerləşdirilən zaman avtonəqliyyat vasitəsinin saxlanıcı yerində 3200 manat məbləğində pulun olması ilə bağlı iddiaları isə Ağcabədi rayon prokurorluğunda araşdırılıb və həmin iddiaların əsassız olduğu müəyyən edilib. Elməddin Ələsgərov 2021-ci ilin aprel ayında Cinayət Məcəlləsinin 181.2.1, 177.2.1, 177.2.2 və 177.2.3-cü maddələrində nəzərdə tutulmuş cinayət əməlini törətdiyinə görə saxlanılaraq barəsində həbs qəti imkan tədbiri seçilib və araşdırmalar zamanı o, avtonəqliyyat vasitəsində 3200 manat pulun olması barədə verdiyi məlumatın yalan olmasını bildirib. Ötən müddət ərzində avtomobilin sahibinə dəfələrlə nəqliyyat vasitəsinin duracaqdan götürülmə hüququnun olması ilə bağlı müraciət edilməsinə baxmayaraq, o bu müraciətlərə məhəl qoymuyub, deyə Daxili İşlər Nazirliyindən bildirilib.